Yaşamaq Gözəldir canlı yayımındadır. Biz dəfələrlə verişimizdə vurguluyurduq ki, Milan Hospital Azərbaycana məhz Almaniyanın məşhur klinikalarından mütəxəssisləri dəvət edir. Behram Milani, Şəhram Milani biz çox danışırdıq. Bugün Behram Milani artıq bizim studiyamızdadır. Doktor, xoş gəldiniz. Salam, necəsiniz? Yaxşısınız? Var olasınız. Minnətdarıq biz sizə. Behram Milani haqqında belə bir məlumat bizim əlimizdə var, amma özü haqqında danışsa çox əla olar. Almaniyanın İN Hospitalının aparıcı mütəxəssisi və bugün Milano Hospitalda bütün pasiyentləri qəbul edirsiniz. Bəli, bütün pasiyentləri qəbul edirik, vizitlərimiz gündə olur. Mən haradasa Təbrizli olaraq tibb universitetini bitirəndən sonra Almaniyaya getdim. Almaniyada beyin cərrahiyyəsi sahəsində mən İNİ hospitalında uzmanlıq yaptım. Sonra bitirəndən sonra Amerika Birləşmiş Dövlətlərə Washington şəhərinə getdim. 3 il orada mən robota cərrahisində daha öz təxəssüsümü mütəxəssis oldum, yüksəltdim. Sonra daha yenə Almaniyaya qayıtdım. Almaniyaya qayıdandan sonra bir il Almaniyada özəl xəstəxanada işlədim. Sonra getdim İngiltərədə Nottingham şəhərində, orada Queen's Hospital-da Royal College Universitetində professorluğumu yaptım. Sonra oradan professor olandan sonra yenə daha qayıtdım və indi Almaniyada işləyirəm. İndi hər halda başlamışıq ki, Milano xəstəxanasında xəstə görmək və orada vizit eləmək. Var olasınız. Və biz bugün sizi burada yaşamaq gözəldir də Azərbaycanda. Ölkənin ən rahat ailə sağlamlığı proqramını canlı yayımda görməyə çox şadıq. Bugün həkimin dediyi kimi neyrocərrahiyyədən danışacaq. Beyin şişləri ciddi bir problemdir. Onurqa problemləri, ki onurqa beyninin üzləşdiyi problemlər. Bütün bunlar, ümumiyyətlə, neyrocərrahiyyəyə aid nə sualınız varsa, bu əla bir fürsətdir. Adam bütün Avropanı dolanıb gəlib bizə və bugün maksimum istifadə eləyək. Bu, 1 saata yaxın vaxtımız var ki, 585-35-15 yığaraq siz sualınızı verə bilərsiniz və Behram Milani cavablandıra bilər. Doktor, beyin şişlərindən başlayaq mı? Bəli, başlayaq. Beyin şişləri duran yerdə mi yaranır? Nəsə olur mu yaranır? Travmatikdir mi? Anadan gəlmədi, nədir bu? Bəli, beyin şişləri ümumiyyətlə, mən haradasa... Buyurun, harada rahatdır sizə? Beyin şişləri ümumiyyətlə ola bilər ki, xoş xasiyyət beyin şişləri olsun. Xoş xasiyyət, ya da ki, bəd xasiyyət olsun. Haradasa bəd xasiyyət şişlərə buradan ola bilər ki, daha aydın bir səbəb tanınmayıb. Ola bilər bir travmadan hasil olsun, ola bilər uşaqlıqdan, ola bilər bir virus infeksiyadan əmələ gəlsin. Hər halda bir konkret bir səbəb buradan tanınmayıb. Xoş xasiyyətlər də tumolları, ya xoş xasiyyət şişləri də bunlara da səbəb tanınmayıb. Amma hər halda görünüb ki, bunlar çox travma ilə aid olan bir dəyişiklərdir ki, əmələ gəlirlər və ola bilər bir xoş xasiyyət də illər boyundan sonra bəd xasiyyət tumora, bəd xasiyyət şişə özün çevrilsin. Yaxşı, beyin bir sümük qabın içərisindədir. O, əgər beynin içərisində bir şiş varsa, bunu ya uşaq, ya orta yaşlı bir insan, ya böyük bir insan, yaşlı bir insan, bunu necə bilə bilər? Beyində şiş varsa bu özünü necə bildirər? Hansı əlamətlə, hansı simptomla? Əlamətlər bu cürdür ki, hamımız fikirləyirik ki, birinin beynində şiş olsa, 100% bunda baş ağrı əmələ gəlməkdir. Amma baş ağrı beyin şişində, o kəsin ki, beynində şişi var, ola bilər ən son bunun simptomu olsun. Ən axırıncı. Ən axırıncı simptomu olsun. Yəni ki, birində biz deyək ki, mənim xəstə olub, gəlib, beynində bu yumruq boyunda şişi var. Deyir ki, həkim, profesor, mənim baş ağrım yoxdur, nəcrə ola bilər ki, mənim beynimdə şiş olsun. Bu cür deyir ki... Bəs nədən hiss edir? Bu beynində biz əməliyyat ki, mən elirəm, çox o bəd xasiyyət şişlərin əməliyyatı ki, o motor mərkəzindədir, onlar mən əməliyyat eləyəndə xəstə mənlə danışır.
Beyində əməliyyat edirsiniz? Beyin əməliyyat edirəm. Xəstə məndən danışır. Beyin əməliyyatı? Xəstə monitora baxır, xəstə mənə qayğı çalır. Bu, ona deyirlər vaxt kraniotomi, yəni ki, əməliyyat ola-ola xəstə ayıqdır. Beyin əməliyyatı? Beyin əməliyyatı. Bu nə deməkdir? Bu, o deməkdir ki, beynin içində hiss yoxdur. Yəni, şiş əmələ gələndə bu cür deyək ki, beynin içində, indi dərimizdə bir şiş olanda bizim dərimiz ağrır, orada hissimiz var. Amma beynin öz içində, sümüyün altında hissdən xəbər yoxdur. O sümüyü ki, kəsdir, çıxartdıq, ondan sonra biz o, məsələn, o bədxasiyyət tumorları ki, mən əməliyyat edirəm, ancaq o sümüyü götürənə can, o başın, qapağın götürənə can xəstə narkozdadır. Onu ki, götdüm, o narkoz kəsilir. Xəstə danışır. Mən xəstəyə deyirəm bə. Ağrımır. Ağrımır. Beyin sinir mərkəzi də ora ağrımır. Ağrımır. Qalan hər yerə bir şey olanda ağrıyır, ora ağrımır. Ora ağrımır. Ona görə mən xəstəyə deyirəm ki, qolunu dəbət, qıçını dəbət, sən burada nə hiss edirsən? Ola bilər ki, mən əməliyyat eləyə bu uşaqlıq yadına düşür. Sonra mənlə xəstə danışmalıdır. Beyin əməliyyatı. Beyin əməliyyatı. Şoka düşür ya. Bunlar çox yüksək əməliyyatlardır da, bəli. Ona görə biz bu cürdür ki, beynin görürsünüz şiş motor mərkəzindədir, onu biz xəstə o cürdür ki, gərək motor hissəsi mən göstərdim. Məsələn, hara, söhbət haradır, haradan gedir? Bu beynə baxanda, bu beynə yandan baxırıq, bu motor qisməti bu qismətdir, bu aradan bir kəsiyi də var, bura motor qismətdir. Beynin şişi, tumor burada olan da xəstə görürsən, əlin dəbərdənmir. Ya danışmağı problem olur, əgər sol tərəfdə olsa, ondan sonra çox... Onlar gəlin deyək də, onlar mı olar deyək, bir-bir əlamətləri deyək ki, insanda nə olanda bundan şübhələmək olar. Onu istəyən hələ bunu deyim ki, bu şiş olanda mənə önəmlidir ki, mən bunu əməliyyat eləyəndə bu şişdən sonra bu motor mərkəzinə də mənim əməliyyatım sədmə vurur ya vurmur. Cərahətlənir, eləmir. Ona görə xəstə qolun dəbətməlidir. Mən görəm ki, mən əməliyyat eləyəm, xəstə qolun dərbədənmir. Onda mən özümü çəkirəm kənara. İndi beyin əməliyyatı... Bizi nəyə bənzəyir də bu? Maşını aparırsan ustaya, maşını düzəltdən də usta deyir ki, yəki dən qaz ver. Yəni, o sən qaz verəndə bilir ki, o nəsə işləyir ya yoxdur. Yəni, bu əməliyyat məhz bunun üçün açıq aparırlar ki, insan açıq ağınla hər iki dilətdirsin. Bu bir. İkimincisi bu ki, indi o sizin əlizdəki şişdir. Siz durun orada. Mən də cərrəham, mən istəyəm gələm o şişi götürəm. Bir yolum var ki, mən buranı sökə-sökə gələm, hər şeyə sökürəm, gələm bu şişi alıram, çıxıram. Bu bir yoludur. Bu ən asandıdır mı? Ən asandıdır və indi bütün yerlərdə, bütün o zat inkişaf eləməmiş xəstəxanalarda bu işi görünür. İndi biz nə iş görürük? Biz indi Taza Milana xəstəxanasında bir avadanlıq gətmişik. Bu avadanlıq nə deməkdir? Bu avadanlıq navigasiyondadır. Bu navigasiyon mənə göstərir beynin küçələri var. Eyni bir dan şəhər kimindir. Bu navigasiyon gözlülüyü var, gözü var. Bu navigasiyon beyni görür. Bir daha monitoru var. Monitor da mənə bağlıdır. O navigasiyon mənə hər ləhzə deyir ki, ay həkim, sən buradan dövr vurmalısan, bu küçədən getməlisən, indi buradan belə gəlməlisən, bu şişi götürüb gedir. Ona görə beyin şiş, bu canda beyin şiş əməliyyatından sonra, iki gündən sonra xəstə durur, gedir, məzuniyyətə gedir. Çünki bu orta darmadağın olmayıdır, hə? Ona görə bu yeni avadanlıqlarla bu şişi götürmək əslən demək olar ki, dəvə ilə samalotu sən bir yerdə istəyirsən müqayisə eləyəsən. Çox dəhşət vəziyyətdə beynin fəsadlanmağı, beynin sədmələri əməliyyatda nula yetişir. Bu bir. İkimincisi, bu gəlib bu şişi götürəndə bu beyin bu şişi vermir mənə, saxlayıb. Bir var, mən çəkib bununla alam, çəkiləndə bu sinirlər də çəkilir. Təbii. Amma indi ayrı bir yeni avadanlıq var, adı kuzadır. Bununla gəlir, bu kuza bu beyni çəkmir, bu şişi çəkmir. Bu şişə ultra səs vırır, çəkir. Ultra səs vırır, çəkir, ultra səs vırır. Bununla şişi dağıdır, çəkir. Ən yüksək səviyyədə... Bunu Azərbaycanda, Milan Hospitalda da siz elə bilirsiniz. Yəni, bütün texniki hər şey var. Bəli. Bunlar... Bu bir.
bu əməliyyatdır. Əməliyyatdan sonra indi biz bu şişi götürdük. Şişin içinə damarlar gedir. Sizin əlləriniz damarlardır. Mən bu şişi götürdüm. Damarlar sədmələnir. Sədmələnəndən sonra əməliyyatdan sonra onlar qanaxmağa başlayır. O şiş yerində, hüceyrəsindəki şiş yoxdur, ora qan gəlir. Dolur. Xəstə əməliyyatdan sonra komaya gedir. Ya onlar sədmələnir, traumatizə olur, bəs o insult əmələ gəlir. O yerdəki şişi mən əməliyyat eləmişəm. Onu nə etməkdir? Bu şişi götürəndə bu damarları gərə normallaşdırmaq. O ağzını tutub saxlamaq olur mu? Onu saxlamaq olmaz. O damarlar tükdən nazik damarlardır. Bəs nə edirsiniz? İndi bir yeni avadanlıq gətirmişik. Argon plasma koagulator da adı. Bu argon qazıyla bu damarları hamısını sakitləşir, sakitlədir. Qanaxmır mı? Qanaxmır. Yəni şiş götürüləndi, bu damarları argon qazıyla mən hamısını bağlayıram. Onun zərərli təsiri var mı beynə? Heç bir zərəri yox. Buna deyilə APC, APC yəni argon plasma koagulator ki, dünyanın Almanın ERBE firmasının ən yüksək səviyyədə koagulatorudur. Ki, bunlar hamısı Milano xəstəxanasına gəlir. Beynin içərisindən bir hissəni götürdünüz, şişi götürdünüz. Həmin hissədə qan axmasını dayandırmaq üçün ki, ora qan dolmasın, sonra bir problem yaranmasın, onu istifadə edirsiniz, orada qan axması olmur. Onu istifadə edirik. O argon plasma qazından o ora bağlanır. İndi bağlanandan sonra orada ola bilər insult yenə əmələ gəlsin. Biz insulta görə nə edirik? Bir yeni avadanlıq var. Burada şəklin görürsüz. Budur. Nədir o? Nəyə yarayır? Bu Azərbaycanda elə məncə obslər də. Bu Azərbaycanda birinci dəfədir gəlir. Bu bir avadanlıqdır ki, çox yüksək qudrətdə maqnet istehsal edir. Burdan o MRT gedəndə ki, başdan MRT olunur. 1.5 Tesla maqnet verir. 1.5 Tesla çox maqnet. Çox, kifayət qədər çox. Bir var 3 Tesla maqnet verilir. Bu avadanlıq bizə 6 Tesla maqnet bu problardan verir. Bu maqneti tuturuq başın üstünə. O şəkli ola bilsə dəyişəsiz. Dəyişək dostlar, zəhmət olmasa. Bəli, bu maqneti verəndə o beynin içində o sinirlər ki, əməliyyatdan sonra öz fəaliyyətlərin azaldıblar, ya o damarlar, bu onların hamısını bərpalandırır. Yəni, beyində əməliyyatdan sonra hansısa sinirin zədələnməsi ehtimalı qalmır? Qalmır. Ona görə bu həmin bu avadanlıqda indi bizim Azərbaycan Respublikasında ya digər ölkələrdə burada xəstə var, insult keçidib. İnsultdan sonra xəstə kimdir? Xəstə bir kəsdir kitab yazır. Xəstə kimdir? Xəstə bir kəsdir ki, klavier çalır. Xəstə kimdir? Xəstə ola bilər bir hər kəs bir cərrahdır, bir işi görür. İnsultdan sonra bir qaydasız, hə. Yox, daliyə qaydasız. Hə, əvvəlkini təqdim edin, dostlar. Yox. Bir dənə əvvəl, lap əvvək. Lap əvvək. İnsultdan sonra xəstənin bədəni əyilir, iflic olur. Xəstə qolun dərbədən... Bir yeri zədələndi. Görmüsünüz 100%. Əlbəttə. Xəstə yol yeriyəndə, qoy qalsın. Xəstə yol yeriyəndə qıçın, qolun dərbədənmir. İnsult olub, sol tərəfdə, sağ tərəf işdən düşüb. Bu maqnetlə, bu həmən bundan gəlir o xəstələr ki, insult keçidib, onların o insult olan yer ki, sinirlər işdən düşüb, bu sinirlərin işlərin bərpalandırır. O yığılan əli, ayağı açır. Yığılan əli 550 xəstənin Almanda biz bunu bu maqnetlə 550 xəstə ki, insultda keçib və iflic olub, gəlib bizim yanımıza. Bu maqnetdən sonra 490 xəstə özü yol yeriyib gedib. Çox böyük faizdir. Çox böyük faiz. 90% yaxın bir faiz. 490 xəstə. Bu çox böyük faiz. 90%. Bəli. Bu maqnet ki, birinci dəfə Azərbaycanda olacaq, ancaq bu iflicə aid deyil. Bəli. Doktor, gəlin belə eləyək. Siz belə danışırsınız. Mən bir tərəfdən şoka düşürüm, o bir tərəfdən bizə çox asan gəlir kənardan ki,
Yəni gətirdilər, nə var ki, belə elədir. Çox insan görünür kənarda. Bu saatlarla davam eləyən və mikronluq əməliyyatlardır, beyindən söhbət gedir ki, burada nə isə səhv eləmək ehtimalı yoxdur. Çox ciddi və geniş müzakirə tələb edir. Qısa bir reklamımız olacaq. Old. Reklamdan sonra daha rahat danışaq. Olarmı? Olar. Əllə üçün zəhmət olmasa. Biz 585-35-15-də sizin suallarınızı eşitməyə hazırıq. Zəng vura bilərsiniz. Ölkənin ən rahat ailə sağlamlığı proqramının canlı yayımına. Birazdan ətraf danışacağıq. Və Milano Hospitaldan dəvət olunmuş peşəkar mütəxəssis və biz dəfələrlə onun haqqında danışmışdıq, gələcəyini demişdi, artıq Azərbaycanda və Yaşamaq Gözəldinin canlı yayımındadır Bəhram Milani. Biz elə bir əməliyyatlardan danışırıq ki, normalda insanlar bu problemlərin həlli üçün xarici ölkələrə üz tuturdular və bunlar çox əlçatmaz əməliyyatlar hesab olunurdu. Ki, həqiqətən də yüksək texnologiyanın istifadə edildiyi və peşəkar insanların əlində ola biləcək əməliyyatlardır ki, artıq Azərbaycanda bunlar aparılır. Bəli, bunlardan ötürü ölkə-ölkə gəzənlər, çarə axtaranlar, artıq Azərbaycanda bunların həlli mümkündür. Beyin əməliyyatlarından söhbət gedir və ən müasir texnologiyadan söhbət gedir. Bayaq həkim o içərdən şişin götürülməsi, şiş götürüləndən sonra oradan qanın olmaması, ondan sonra iflicli insanlarda həmin o zədələnən hissənin bərpası və burada 90%-ə qədər nəticənin əldə olunmasından danışanda həqiqətən bu çox sevindirici bir haldır. Çox maraqlıdır. 90%. 90%, bəli. Deməli, beyində, beynin istənilən hissəsində şiş varsa, bunlar bu texnologiya ilə və bu üsullarına ardın qaldırıla bilər, istənən şiş. Bəli. Bugün hal-hazırda dünyanın ən yüksək səviyyədə xəstəxanasında, klinikalarında bu 6 hissə olmağı lazımdır ki, biz ya beyin əməliyyatı yüksək səviyyədə, ən modern olur. Nədir bunlar? Məsələ üçün siz gedəsiniz Amerikaya, Almaniya, İngiltərəyə, o xəstəxana ki, bu 6 dana hissə onlarda var. Bu 6 avadanlıq orada var. Orada demək olar ki, beyin cərrahiyyəsi indi ən modern səviyyəsində gedir. Birinci mikroskopdur. Normal mikroskop yox. Nevromikroskop. Nevromikroskop o mikroskopdur ki, o mikroskopun demək olar ki, ancaq kilosu birdən yarım tonunun kilosudur. Bu mikroskop o cürdür ki, ancaq o əməliyyat eləyəndə o sinirlərin mərkəzinəcən bizə göstərir. Bu var Milanada. Çox yüksək səviyyədə. Bu var. Bu vardı, almış. Ki, ən yüksək səviyyədə Almaniyanın Zeiss karxanasının, Zeiss firmasının mikroskopu olunur. Ki, nevromikroskopdur. High speed drill-dir, yəni ki, o başda, o bütün başın qapağın ki, siz götürəsiniz, onu frez eləmək lazımdır. Onu indi mən çox xəstəxanalarda gördüm, baş istəyirlər, əməliyyat eləsinlər, başın sümüyünü sındırırlar, əməliyyat eləyirlər, sonra əməliyyatdan da sonra ora boş qalır. Bu başı, bu high speed drills ilə başın, o sümüyün demək olar dəlinir, sonra kəsilinir, qapaq gəlir eşiyə, əməliyyat olur. İndi beyin tumor əməliyyatlar var ki, ancaq bir belə qapaq götürülənir. O üçbaş siniri var, trigeminus, onun əməliyyatına mən 2 cm-də 2 cm mının beqol deyərlə qapağın götürürəm, kəsirəm. Oradan əməliyyat olur mikroskopla, sonra yenə qapaq gəlir, heç zət bölünmür. Bu yüksək səviyyədə high speed drill lazımdır. Sonra navigasyon ki dedim, navigasyon demək budur ki, xəstənin əməliyyatdan öncə MRT şəkillərin bu navigasyon. Navigasyon bir dənə kompüterdir ki, eləyə bilir o şəkilləri 3D onları düzəltsin. Yəni həmin nə varsa onu bizə ən real formada göstərir. Ən real formada göstərsin. Bu da normal, normal siz gedirsiniz indi MRT eləsiniz başınızın məsələ üçün. Sizə şəkilləri verirlər. O şəkillər ki, sizə verirlər 40 dənə şəkildir. O 40 dənə şəkildir, siz o beyindən elə bir 40 dənə kəsik verirlər sizə. Bu naviqasiyona 300 kəsik lazımdır. Yəni o MRT 300, yəni hər millimetrdən az beynin o kəsik-kəsik şəkillərini çəkir.
300 dənə şəkil verilir kompüterə, bu navigasiyona. Çox güclü bir kompüterdir. Bu, bunları 3D elir. 3D eləyəndən sonra onları live bizə göstərir. Sonra bu beynə biz əməliyyat eləyəndə GPS kimi beynə bir sensor bağlanır başın üstünə. O GPS navigasiyonun gözlülüyü var, kamerası var ki, o bağlanıb o kompüterə. O gözlülük o GPS-i görməyə lazımdır. Siz həmin anı görürsünüz. O kamera o GPS, o başa bağlanan sensoru görür. Görəndən sonra onu verir kompüterə. Verir o kompüterə. Kompüter o beyin şəkillərin live mənə göstərir ki, indi mən hardayam, harda əməliyyat edirəm, mən indi şişin harasındayam. O hər şeyi mən görürəm. Mən burada əməliyyat eləyə, o monitorda o mənə elə bir MRT şəklində hər şeyi reallaşdırır və göstərir. Mən bilirəm ki, indi şişi nə qədər götürmüşəm, nə qədər götürməliyəm, indi şiş hardadır. Bunlar navigasiyon deməkdir. Kuza dedim, Kuza ultra səs aspiratordur. Ki dedim, bu aspiratorlar ki şişi çəkir, ultra səslə bu aspirator bu şişi dağıdır. Gəl, belə eləyə də, mən üzr istəyirəm. Biz bunların hamısını sadalayacaq. Bir tərəfdən də mənə deyirlər ki, bizdə zəngimiz var. İzləyicimiz telefon xəttindədir. Biz canlı yayındayıq və bizim nömrəmizi təqdim elədik. Biz yəni Aytəkin xanımın bir zəngini eşidək. Çünki bayaqdan bizi xəttə gözləyir. Əslində çox maraqlı bir müzakirə gedir. Təbii ki, həkimimiz bütün müraciət edənlərə verilişdən sonra cavab verəcək, amma Aytəkin xanımı eşidə bilirik biz. Alo. Alo. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Buyurun, verin sualınızı, zəhmət olmasa, nədir sizin narahat eləyən? Mənim həkimə də sualım. Mənim uşağım 7 aylıqdır. Bəli. 3 aylığında biz uşağın başında problem vermişik, MRT elətdirmişik və uşağın dəyənəkli dişlim agineziyası, belə bir diagnoz qoyulub. Uşağın başında anadan gəlmə maye yoxdur. Yəni, var 2 millid, azdır. Yəni, biz həkimləri aparmışıq, deyirlər ki, yəni, çarə yoxdur da bu xəstəliyə. Mən indi sizin həkiminizi gördüm, biraz ümidləndim. Dedim, sual verim, görək, yəni həkim nə deyər? Aydın, doktor, sualınız var mı? Bəli, bu şəkilləri mən birinci dəfə gəlib görəm. Bu şəkilləri görəndən sonra öz fikrimi sizə deməliyəm. Bu cür telefonda ancaq sizin o şəkili deməklə mən başa düşənmərəm ki, indi bunun harasında var, hansı hissəsində var. Bunu əməliyyat eləmək olar, eləmək olmaz, ona nə işlər görmək olar. Amma hər halda məncə siz o şəkilləri mənə göstərə bilsəz, yəni xəstəxaniyə gətirib onları göstərə bilsəz daha yaxşı olar. Çünki bu cür şeyi ancaq telefonda məncə demək olmaz ki. Çox ciddi problemdir. Bəli, çox ciddi problemdir. Ciddi prosesdə söhbət gedir. O qalanlarını vurulayaq, sonra keçirik onurqada insanların üzləşə biləcəkləri problem, onların həllinə. Bunu 5-ci nerv monitoringidir. Nerv monitoring bu deməkdir ki, əməliyyat ola-ola bütün başın hər hissəsinə elektrod bağlanır, beynə elektrisitə verilir. Niyə? Bir çox zəif elektrisitə verir. O beynin o elektrisitə gedir sinirlərin içinə, sinirlər o elektrisitəni daha reflekt edilə qayıdır. Bu normal vəziyyətlərdir. Mən indi şişi əməliyyat eləyə, şiş bir hissədir beynində ki, onun içində sinir yoxdur, o beynə aid deyil. Mən bu şişi əməliyyat eləyə, navigasiyon hər şeyi göstərir, amma ola bilər şişin dalısında beynin öz sinirləri yatmış olmuş olsun. Mən onlara toxunanda o neuromonitoring mənə alarm göndərir, impuls göndərir ki, sən beynin sinirlərinə yaxınlaşsan. Ona görə mən özümü çəkirəm daliyə. Ona görə beynin şiş əməliyyatı daha yüksək səviyyədə beynin öz sinirlərini, öz əsəb damarlarını qorur bu neuromonitoringinə. 6-cı də minimal invasiv texnikdir. Bu, indi hal-hazırda beynin bütün əməliyyatları incə instrumentlə olur. Yəni, ən az zədələnmə verən, ən az, yəni o, ən kiçik, ən xırda. O piçax ki, biz işlədirik, o piçax normal piçax deyil ki, biz kəsax. Bu, bizim instrumentlərimiz hamısıdır, bağlıdır, bir böyük avadanlıq var, ona deyirlər, HF şirurqi, yəni high frekans cərrahi piçağı. O, biz kəsə-kəsə, bu cür deyək ki, piçağla kəsək, sonra o kəsəndən sonra orada qanaxmaq olsun.
bizim bu bıçağımız, bizim bu pensimiz, bizim bu her şeyimiz o HF'e bağlıdır. Biz kəsə-kəsə o orada o damalları ya o yeri ki biz kəsirik ona yandırır və qoymur ki qanaxmaq olsun. Yəni həm qanaxmanı az eləmək üçün, zədələnmədən qaçmaq üçün, həm də çox hissəni dağıtmamaq üçün. Dağıtmamaq üçün onlardan xəsar yetirməmək üçün bundan istifadə edirik. Onlara deyirlər minimal invaziv texnik. Bunlar hamısı bir anada var. Hamısı biz bulan, hamısının 6 dananda, hamısının nə 5-in, nə 4-ün, nə 3-ün. Altıncısını da hamısını Milana xəstəxanaya gətirmiş. Aydın, indi biz bu o beyin şişlərindən danışdıq. Bu çox ciddi bir şeydir. Bir daha deyirik, normalda belə əməliyyatlar üçün insanlar düşünürlər ki, məhz getmək lazımdır hansısa xarici ölkəyə. Bunun üçün küllü miqdarda əməliyyat xərclərini qoyar bir kənara, yol xərcləri və qalma xərcləri lazımdır və s. belə şeylər düşünürlər insanlar. Bu Azərbaycanda artıq mümkündür. Milan Hospitalın mütəxəssisi bunu deyir. Bəhram Milanın bunu deyir ki, ömrünün böyük bir hissəsini məhz Avropada, Amerikada bu tədqiqatlara həsr eləyib, bu əməliyyatlara həsr eləyib və dəfələrlə belə əməliyyatlarda iştirak eləyib. İndi gəlin onurğa tərəfinə baxaq məsələnin ki, hal-hazırda ən çox belə deyək, sizin üzləşdiyiniz və bizim danışmamız lazım olan məsələlərdə nə hansılardır onurğada? Bəli, onurğa xəstəliklər indi hal-hazırda dünyanın hər yerində siz bir xəstə, siz bir insan tapanmazsınız ki, bunun beli ağrımamış olsun. Yəni, siz 30 yaşdan o ələ bütün insanların olub ki, bir dəfə beli ağrıyıb, kürək alıb, boynu ağrıyıb, bu vəziyyətlərdən var. İndi bütün bu ağrılar ki, siz görürsünüz, hər yerdə ola bilər. İndi hal-hazırda modern cərrahiyyədə hər ağrı ki, əmələ gəldi, indi elə bütün həkimlər də bunu bilirlər, MRT olunur. Yəni ki, baxılını görə ki, aya bir yırtıqdan, bir fıtıqdan, bir patolojik səbəbdən var ki, orada sinirləri sıxsın, sinirləri incitsin və bu ağrıya səbəb olsun. Siz burada ki görürsünüz, bu fəqərələrdə boyundan başlanır, ta büzdüməcən gedir. Fəqərələrin arasından bu sarı şunlar ki görürsünüz, bunlar hamısı sinirlərdir. Ola bilər ki, ağrı ki əmələ gəlir boynda, beldə, ayaqlarda, qollarda fıtıqdan əmələ gəlsin. Yəni ki, bu yırtıqdan əmələ gəlsin. Yəni ki, bu fəqərələrin arasında bir disk var ki, bu disk, bu cür baxsaq, bu şəkildə burada göstərinir. Bu disk ola bilər ki, içəridən gəlsin bu sinir kanalının içinə və ona yırtıq deyirlər. Bu formada mı? Bəli, bu halətdə, qırmızı görsənir və o siniri sıxsın və ağrı əmələ gəlsin. Ya da ola bilər ki, yırtıq zat filan heç zat olmasın. Ancaq bu fəqərələrin arasında bu oynaq ki var, buranın arasında artroz əmələ gəlsin. Bu artroz səbəbində ağrı başlansın, beldə, ombada, boynda, kürəkdə ağrı əmələ gəlsin. İndi o işlər ki, biz görünürük. Əgər yırtıq olsa, bir xəstədə yırtıq olsa və yırtığın səbəbində ağrısı olsa, biz o yırtığı əməliyyat edirik. Əməliyyat, biz elədiq əməliyyatlar. Mikroinvaziv əməliyyatı deyirlər. Yəni ki, kəsik 1 sm kəsik olur. 1 sm. Gəl belə deyək. Olar mən sizə bir şey xahiş edirəm. Bu əməliyyatlar haqqında da biz istəyirik daha rahat danışaq. İndi bizim reklama ayrılmalıyıq. Saniyə sayılır bizə. Reklamdan sonra daha ətraflı danışaq. Olur. Yəni bu əməliyyat necə aparılır? Əməliyyatdan sonra xəstə nə vaxt özünə gəlir, rahat olur, bu problem aradan qalxır? Olur. Birazdan. Qısa bir reklam fasiləsindən ayrılacaq. Ondan sonra Bəhram Milani hamısını deyəcək. Yaşamaq gözəldir, canlı yayındadır. Bizim bugün qonağımız Bəhram Milani, Milan Hospitaldan və biz beyin şişlərindən danışdıq. Onurğa yırtıqlarından danışacağıq, əməliyyatlarından danışacağıq. Reklam fasiləsində dəyərli qonağımız Professor Bəhram Milani bizə o ən yeni texnologiyanı danışırdı. İndi onları daha ətraflı özü deyəcək. Bir balaca səbr eləyək. Bizim təşkilatı dəstəkçimizdən danışaq. Bizim dəyərli dostlardan danışaq. Tesiqal.az Bu sayt vasitəsilə siz istənilən tibbi probleminizdən qurtula bilərsiniz. Hər hansı bir xəstəlik oldumu, daxil olursunuz bu saytə və burada siz istənilən peşəkar mütəxəssis tapa biləcəksiniz və onlayn qəbula yazıla bilərsiniz. Təşəkkürlər Tesiqala.
Doktor, o yırtıq barəsində danışdıq. Dediniz ki, orada proses necə olur? Yırtıq nədir? Çarəsini deyək. Bəli, bu cürdür ki, diskdə o fəqərələrin arasında bu disk vardı, ola bilər diskdə bir balaca yırtıq əmələ gəlir. Hı-hı. Diskin içində bir jel kimi bir zat var. O jel pıtlayır, gəlir o nerv kanalın içinə. Hı-hı. O nerv kanalın içinə gələndə bu nervlər, sinirlər ki, o fəqərələrin arasından çıxırlar, gəlirlər, gedirlər ayaqlara, qollara, onları sıxırlar. Bu halətdə burada siz bunu göstərə bilsəz, bu ola bilər ki, baxın, bu disk idi, bunun içindəki o bir yırtıq olub, onun içindəki ki, jel kimi bir şey var, o gəlib eşiyə, bu qırmızı kimi görsənir. Bu içəridə gedir o sinir kanalda, o nervləri basır, basanda o sıxıntı onlarda ağrı bahis olur ki, bizə ağrı əmələ gəlsin. Hı-hı. Biz bunda neynə, o ağrı da vırır ayaqlara, qollara, boynda olsa vırır qollara, çiğinə, barmaqlara, beldə olsa vırır ombiya, vırır butlara, ayaqlara, gedir dizəcə. Onda bu, əgər bu cür disk əmələ gəlsə, bu, onda bu 100% xəstə əməliyyat olmalıdır. Əməliyyat amma qoxmalı əməliyyat deyil. Necədir? Əməliyyat bu cürdür ki, İndi əməliyyatlar hamısı bu disk əməliyyatları hamısı mikroskop altında olur və navigasiyonla biz həmin gözlülük ki dedim, navigasiyon bizə göstərir ki, disk bu əmələ gələn yırtıq hardadır. Hı hı. Və mikroskopla biz ancaq 1 sm ya ola bilər 1 sm yarım kəsik olunur. O kəsiyin içindən biz mikroskopla gedirik o fəqərələrin arasına baxırıq. Sonra bir instrumentimiz var, frez deyirlər ki, bu frezin başı diamant frezi deyirlər, almaz kimi olur. Onunla frezlə bu o hissə sümükdəki onun dalısında bu yırtıq əmələ gəlib frez eləyirik. Buranı bu hissəni frez eləyəndən sonra bu sinir damarın çəkirik kənara, onun dalısından bu yırtıq ya fıtıq çıxır eşiyə. Bu əməliyyat mikroskop altında naviqasiyonla yarım saat 45 dəqiqə çəkir. Əgər kimsə məsələn ayağının kəskin ağrısı ilə, yəni ayağını hiss eləyə bilmirdi, tutulurdu, ağrıdı, bu ilə giribsə əməliyyat, əməliyyatdan sonra bu hamısı itirmi? Əməliyyatdan sonra 100% bu ağrılar hamısı getməlidir. 100%. Amma xəstə gələ deyə mənim ayaqlarımda ağrı var, ayağımı da qaldıramıram. O ki deyə qaldıramıram, ola bilər bunun ağrısı olub, illər boyu ağrısı olub, bu heç iş görmüyüb. O sinir ağrını çəkib, ağrını saxlayıb, illərdən sonra xəstə ola bilər 5 il deyib hələ ağrım var da, mən qoyub. Zad eləyim, deyiblə, sinir də o da çıxılır, sıxılır. Get bu otu iç, get bu çayı iç, get bunu elə. O saxlayıb, saxlayıb. Sinir orada demək olar ki, zədələnib. O zədələnəndə də ayaq qalxmır üstə. Bu əməliyyat olsa ağrı getməlidir. Vəli o ki, xəstə deyə mənim ayağım qalxmır, ona 100% qarantı vermək olmaz ki, bunun ayağı əməliyyatdan sonra qalxa bilir. Çün sinir orada, nerv orada, sinir orada zədələnibdir. Onun nervi, o siniri taşdan tikmək olmaz. Yəni ölüb onu təzədən canlandırmaq. Ölüb onu canlandırmaq olmaz. Əgər uzun müddət belə davam eləyirsə. Ona görə 100% o xəstələrdə ki, ağrı beldə var, vırır ayaqlara və gizildəmə olur. Bunu 100% MRT, mən çox həkimlər görmüşəm, öz mənim həmkarlarım, kollegələrim. Xəstə gelir ona, xəstəni MRT-yə göndərmək əvəzinə deyir ki, gəl mən sənin beli və iynə vırım, injeksiyon eləyim beli və sənin ağrın getsin. Bu xəstəni demək olar ki, allatmaqdır. Xəstədə ağrı oldu, 100% MRT çəkmək lazımdır. Görmək ki, ay, burada yırtıq var ya yox, əgər yırtıq olsa və xəstədə də ağrı olsa, o 100% əməliyyat olmalı. Onu da sizdən soruşum. Bən. Bu yırtıq var, bu. Bən. Bunun ölçüsü də nəsə deyirmi ki, məsələn, müəyyən ölçə qədər gözləyirsiniz ya da nəyiniyirsiniz, məsələn, neçə millimetr olsa? Bə, bu disk ki vardı, bu disk ola bilər ki, bir balon kimin gəlsin sinir kanalın içinə və sinirləri sıxsın. Bu halda bu yırtıq deyil, buna deyirlər
ancaq prolaps. O bu deməkdir ki, ola bilər bu balon kimi ki şişib gəlib, yenə geri qayıtsın. Ona görə biz bu halda biz deyək əməliyyat olmasın. Ola bilər xəstə fizioterapi ilə ya belə o şua terapi ilə bu xəstənin ağrıları ya ayrı təzə metodlarla ki, həmən frizdir, ağrıları üzrəm ağrıya qaldırmaq. Bu MRT ilə mi görülür? Bu görülür. Amma əgər o diskidə yırtıq əmələ gələ, bir balaca yırtıq olur, onun yırtığın arasından bu jel ki deyirəm gələ eşiyə. Onda o heç heç görmə, o ancaq əməliyyat olmalı. Yaxşı. Əməliyyatdan sonra kimsə gəldi deyək ki, bu əməliyyatı siz ən müasir üsullardan onda apardınız. Yəni bu qırmızı hissə, bu görülən hissə, bu yırtıq dediyimiz hissəni ki, dostlar çəkə bilirikmi bunu daha yaxından? Deyək ki, bunu buradan götürdünüz. Burada da həmin nahiyyəyə gedən o sinir, bura gedirdi, bayaq sıxılırdı, artıq sıxılmır. Da sıxılmır. Rahatlaşdı, ağrı yoxdur. Sabah bunun olduğu yerdən təzədən neysə bir yırtıq yenidən əmələ gələ bilərmi? Çox az, 2%. Ola bilər ki, oradan yenə o disk, o yırtığı biz bağlırıq. O yırtığı yandırırıq, bağlırıq, oranı bir zadən demək olar ki, oranı tuturuq. Amma ola bilər ki, bu xəstədə bu diskin içindəki jel özün böyütsün, yenə genişləndirsin. Ola bilər 2%, yenə burada disk əmələ gəlsin. Ona görə bütün xəstələrə 100% həkimlər demək olar ki, bunu izah eləməlidirlər ki, bu əməliyyatdan sonra ola bilər 1-2% bu yırtıq yenə taşdan əmələ gəlsin və yenə xəstədə ağrı gətsin. Amma indi yeni metodlarla, təzə metodlarla bu o yırtıqdan ki biz fıtığı ya yırtığı bu qırmızı hissəni ki götürürük, oranı biz dondarırıq, biz o dondururuq, oranı yandırırıq sonra, oranı bağlarıq ki da bu 1-2%-də əmələ gəlməsin. Yəni geri dönüş olmasın. O əgər mikroskop altında olsa bu yırtığı görmək olar. Mikroskop altında olmasa əməliyyat bu gözlə ya lupla əslində görmək olmaz ki, harada yırtıq var. Bu arada hamısı mikroskopla olur. Ona görə hamısı bizim bütün əməliyyatların, mənim bütün əməliyyatların mikroskop altındadır. Özdə yüksək səviyyədə mikroskop, normal mikroskop deyil. Yüksək səviyyədə ki, bu 300 qədərəcən bu böyüdür. Yəni, Azərbaycanda, Milan Hospitalda bütün bu texnoloji, hər şey var. Hamısı texnolojiyası var. Hamısı var. Siz gəlib hamısından izah çəkə bilərsiniz. Milan Hospitalla əlaqə saxlamaq istəyənlər və nəsə soruşmaq istəyənlər, bizim haqqında danışdığımız məsələləri gedib orada canlı görmək istəyənlər üçün Milananın qapısı hər zaman açıqdır. Siz ekranda təqdim olunan nömrələri zəng vurmaqdan ətraflı məlumat əldə edə bilərsiniz. Bəhram Milani Azərbaycandadır. Hal-hazırda, yəni sabahdan etibarən Milana Hospitalda yenə də davam eləyəcək xəstə qəbuluna müraciət edə bilərsiniz. Beyin şüşləri, ümumiyyətlə, neyrocərrahiyyə aid olan istənilən problemlə bağlı siz dəyərli professorun qəbulunda ola bilərsiniz. Bu fürsətdən istifadə edə bilərsiniz. İllərlə insanlar düşünürlər ki, bunların həlli yalnız uzaq ellərdə var, uzaq diyarlarda var ki, getmək lazımdır, nədir? Kifayət qədər insanlar üçün çətin və ağır bir proses idi. Artıq Azərbaycanda mümkündür. Dostlar, zəng vurmaq istəyənlər 585-35-15 nömrəsini yığa bilərlər. Biz bir neçə dəqiqəmiz var ki, canlı yayımda sizə işlə bilərik. Boy, beyin və onurqa problemlərindən danışırıq ki, bunların ən müasir cərrahiyyəsi artıq aparılır. Artıq Azərbaycanda var. Doktor, bayaq biz boyundan da, beldən danışanda və beyin şişlərindən danışanda, bir də bu boyun tərəfdə olan problemlərdə biz toxunmaq xahiş edirəm. Yəni, boyunda insanların üzdəşikləri, narahatlıqlar var, ağrılar var. Protruziya deyirlər, nə bilim bunun adını duzlaşma deyirlər, nə deyirlər, müxtəlif adlarla bunu çağırırlar. Bu problemlərin, boyunda yaratdığı ağrıların aradan qaldırılması üçün də bu üsullar işləyirmi? Bəli. Mən dediyim əməliyyatlar bütün o zaman ki, indi tip boyunda, tip beldə o yırtıq əmələ gəlsin. Boyunda dolanda yenə əməliyyat olacaqdır. Amma ola bilə xəstə gəlsin, boynu ağrır. Beli ağrır, xəstəmiz var, 10 il beli ağrır, MRT-yə gedib, MRT-də heç də göstərməyib. Yəni, bunda yırtıq filan heç də yox, amma beli ağrır. Ağrı var. Ağrı var. O ağrıdan elə olub ki, xəstə də işləyənmir.
ailəsi qalıb ki, bu neynəsin? İndi mənə dünən xəstə gəlmişdi, elə Milano xəstəxanasında. Ağlırdı, deyirdi ki, mən 10 ildir, mən belə ağrıdan qalmışam evdə, mənim uşaqlarım bülmürlə mənlə neynəsin? Əməliyyat ola bilmir, tabletka da o nə qədər tablet içirəm, onlarda heç bir indi kifayət vermir. Bu xəstələrdə... Ağrının səbəbi nə idi? Ağrının səbəbi. Bu ağrılan səbəbi gəlir bu oynaqlarda, fəqərələrdən arasında, bu sümüklərin arasında çox küçük sinirlər var. O sinirlər başlanırlar impuls göndərməyə. Niyə? Ola bilər travma olsun, ola bilər ağır şey götürməkdir, ola bilər yaşdan aid olsun, ola bilər səhv oturmaqdan aid olsun, biri oturanda özünü büzsün. Onlardan... illətlərin səbəbində bu məfsəllərin arasında, bu fəqərələrin arasında o kiçik sinirlər bizim dil vəhşiləşirlər. Hey impuls göndərir. Bu impuls gedir bütün beldə, boynda, çiyində, əzələlərin içinə. İmpuls gedəndə əzələ özün bağlır. İspas verir. Əzələ ispas verəndə ağrı əmələ gəlir. Bunu heç iş görmək olmaz. İndi biz yeni metoduna ki, burada da şəkildə də görürsünüz. Bir dənə sondunan yarım saat bu metod əmələ gəlir. Bir çox kiçik, ola bilə 5 mm kəsik olur. Bu sond gedir o oynaqların arasına, o fəqərələrin arasına, ki, orada bir-birlərinə gedir. O yerdəki o sinirlər impuls göndərilir. Sondunan belə gəlirik bura, bu məntəqədə. Sonra bu sondumuz bizim bir dənə böyük instrumenta avadanlığa bağlıdır ki, bu nitrogen qazı ilə işləyir. Bu nitrogen qazıyla biz buradakı nervlər ki vardı, onları sakitlədirik. Bu nervlər da impuls, daha impuls göndərmirlər. Göndərməyəndə bütün əzələlər hamısı da impuls getməyəndə əzələ sakitləşir. Ağrı hamısı gedir. Ağrıdan qurtulur. Xəstə 10 il, xəstəm vardı 10 il bel ağrısı var idi, bel ağrısından bu işləyənmirdi. Yırtıqlı deyildi bu? Yarım saatdə bu kriodenervirun deyirlər, bu əməliyyat bu olandan sonra bu sonduna göstərirəm. Baxın, bu sonduna gedirik o hissənin arasında və o sinirlər ki, vəhşiləşiblər və hey impuls göndərirlər belin əzlələrinə, boynun əzlələrinə ki, onları ispas gətirirlər və ağrı əmələ gəlir, bunları sakitlədir. Sakit edəndən sonra ağrı filan hamısı gedir. Bu da var. Bu texnologi də var. İllərlə ağrıdan əziyyət çəkən adam gəlir yarım saatlik bir prosedurdan sonra bundan qurtulur. Davamlı mı qurtulur, yoxsa müəyyən müddətdən sonra tezdən başlayır? Bu cür ola bilər ki, buna biz xəstəyə deyirik ki, bu ola bilər ki, 6 il davamı olsun. 6 ildən sonra ola bilər ki, yenə ağrı gəlsin, bu sinirlər ola bilər ki, yenə inkişaf eləsin, amma çox yavaş-yavaş ola bilər bu sinirlər daha inkişaf eləsin. 6 ildən sonra ola bilər ki, bunu daha təkrar eləmək olar. Özdə bu proses hamısı əməliyyat otağında olur, tam steril şəraitdə. Bir də röntgenin altında. Biz bula gərək bu röntgenin altında olunur ki, biz monitorda görməliyik ki, bu məfsəllər haradadır. O monitora baxa-baxa bu son gedir o məfsəllərin arasına və onları sakitlədir. Ola bilər ki, bu proses 25 dəqiqə, yarım saat çəkir. Xəstə 2 saat, 3 saat xəstəxanada qalmalıdır, sonra evə gedir. Aydındır. Doktor, biz sizinlə danışdıqca mən belə şokda dinləyirəm. Çünki çox insanlar illərlə bundan əziyyət çəkirlər belə şeylərdən. Xəbərləri yoxdur belə texnologiyadan və xüsusən Azərbaycanda olmağından. Bugün bizim qonağımız İlkin Doktor, daha sonra Bəhram Milani. Milano Hospitalının dəyəli professoru, Almaniyadan dəvət olmuş mütəxəssis. Var olasın, sizi tanımaq çox xoş idi. Çox sağ olasın, mənə təşəkkürümüzü bildiririk. Çox sağ olasın. Özünüz qoruyun dostlar, sabah 2 tanımda burada olacaq. Yenə yaşamaq güzəldir deyəcəyik.